haberler. Yola saldığımız ildə ölkəmizdə elektrik təsərrüfatı müasirləşdirilməklə istehlakçıların elektrik enerjisi ilə təminatı daha da yaxşılaşdırılıb. Bu məqsədlə təkcə Şimal bölgəsində yeni elektrik güc mərkəzləri yaradılıb. Bununla abonentlərin elektrik enerjisinə artan tələbatı da ödənilib. 2020-ci ildə hər biri 6-10 kilovatlıq olmaqla Sumqayıtda 7, Xaçmazda 2, Qubada 6, Siyəzəndə isə 1 yeni güc mərkəzi istismara verilib. Bundan əlavə, istismar müddətini başa vuran transformator məntəqələr də yeniləri ilə əvəz olunub. Bununla da əhali və qeyri-abonentlər fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təmin edilib. Qubanın Qamqam kəndində quraşdırılan yeni yarımstansiya rayonun 27 yaşayış məntəqəsi üzrə 1200 abonentin keyfiyyətli və dayanıqlı elektrik enerjisi ilə təmin edib. Eyni zamanda yenidən qurulan elektrik şəbəkələrində itkilər minimuma endirilib. Yağış yağan kimi, külək əsən kimi işıqlarımız sönürdü. Özdəki xətlər çox uzun, montyorlar heç ötəsindən gələ bilmirdilər. Bu yaxın vaxtlarda bizdə yarım stansiya tikildikdən sonra bütün demək olar ki, işıqla əlaqədar bütün problemlərimiz həll olunub. Şimal bölgəsinin elektrik təsərrüfatının yenidən qurulması hazırda da davam etdirilir. Xaçmazda Çınar Tala yarımstansiyasının tikintisinə hazırlıq görülür. Qusarda Şirvanlı 35 kilovoltluq yarımstansiyasının tikintisi artıq başa çatmaq üzrədir. Şabrandakı Pirəbədil yarımstansiyasının yenidən qurulması isə yekunlaşıb. Burada müasir tələblərə cavab verən avadanlıqlar quraşdırılıb. Bu cür ağır dağlıq şəraitdə qış aylarında elektrikin verilməsində problemlər yaranırdı. Hal-hazırda görürsünüz ki, yeni stansiya yaradılıb, transformator quraşdırılıb. Bu transformator elektrikin təmin olunmasına birbaşa köməklik edəcək. Bütün bunlarla yanaşı abunətlər dayanıqlı və keyfiyyətli elektrik enerjisindən istifadə etmək istəyirlərsə, bəzi məqamlara diqqət etməlidirlər. Birinci növbədə elektrik enerjisinə qənaət eləsinlər. Elektrik enerjisinə qənaət eləməklə yanaşı elektrik enerjisi itkisinə yol verməsinlər. Və ən əsas şərtlərdən biri, sərf etdikləri elektrik enerjisinin, strateji məhsul olan elektrik enerjisinin dəyərini tam və vaxtlı-vaxtında ödəsinlər. Bu tələblərə əməl ediləcəyi halda gələn il yenidən qurma işlərini daha da sürətləndirmək mümkündür. Elnur Teymurov, Röya Qarabağlı, Elçin Qurbanov, Xəbərlər.